Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Həmzadə və verilişimizin bugünkü qonağı Azər Qasımlıdır. Azər bəy ilə seçkidən sonraki vəziyyəti müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Azər bəy, xoş gördük. Xoş gördük. Necəsiniz? Sağ olun, siz necəsiniz? Şükür, yaxşı olun. İlk sualım seçkilərlə bağlı təbii ki. Seçkilər bitdi və belə deyim, seçici göstəricisi çox aşağı səviyyədə oldu. Ümumiyyətlə, namizədlər nəyisə səhv elədi, yoxsa bu öncəki illərdə baş vermiş, o seçkilərdə baş vermiş hadisələrin nəticəsi idi? Burada iki səbəb var. Birinci səbəb ondan ibarətdir ki, seçicilərin seçkilərə gəlməməsi yeni hadisə deyil. Yəni, hər seçkidən seçkiyə seçici aktivliyi düşübdür. Bu səfər isə daha da az oldu. Bizim hesablamalarımıza görə artısı 6-7% civarında oldu. İndi düzdür, dairədən dairəyə dəyişə bilər təbii ki, rəqəm, amma umumən götürəndə maksimum 10%-ə yaxın əhali seçkiyə gəldi Azərbaycan üzərində, yəni ümumiyyətlə götürəndə. Səbəb ondan ibarətdir ki, bax, bu illər ərzində, son 10-15-20 il ərzində Azərbaycanda seçkilər saxtalaşdırılırdı. Və insanlar da seçki institutuna artıq inanmırlar. Ona görə də yəni, seçki vasitəsi ilə ölkədə nəyisə dəyişməsini, parlamentə öz istədikləri adamların göndərməsinə inanmırlar. Və məhz bu səbəbdən də təbii ki, seçkiyə qatılmırlar, gəlmirlər. İkinci səbəb də ondan ibarətdir ki, ümumən müxalifəti götürdükdə, elə bu seçkilərdə də müxalifət hakimiyyət üçün gözəl bir hədiyyə etdi. Bu hədiyyə də ondan ibarətdir ki, baxın, yəni iki seçki bloku var idi müxalifəti təmsil edən və Artı Müsavat Partiyası. Üçü də özü-özlüyündə, yəni seçkilərdə iştirak etdilər. Seçki zamanı hansısa işlərini bir koordinasiya etmədilər və dairələrdə də anlaşa bilmədilər. Yəni, bu anlaşma da olmadı. Vahid namizədlər olmadı dairələrdə. Çünki düzdür, elə dairələr var idi ki, orada, deyəlim ki, vahid namizəd olmasa da, amma bir namizəd var idi müxalifəti ümumən təmsil edən. Məsələn, bizim dairədə Müsavat Partiyası məni dəstəkləmişdi. Onlara bir daha təşəkkürümü buna görə bildirmək istəyirəm, elə bu efirinizdən istifadə edərək. Amma umumən götürəndə bütün dairələrdə yəni bir neçə namizəd var idi müxalifəti təmsil edən. Həm realçı var idi, həm hərəkət blokun namizədi var idi, həm müsavatçı var idi, həm digər müxalif təşkilatlardan deməli, namizədlər var idi. Və artı Xalq Cəbhəsi Partiyası da seçkilərdə iştirak etmədi, seçkiləri baykot etdi. Bu baykotun yəni parçalanmış vəziyyətdə getdi müxalifət bu seçkilərə. Vahid namizədlər olmadı dairələrdə bir daha deyim. Bu da hədiyyə idi hakimiyyət üçün. Bundan yaxşı hədiyyə ola bilməzdi seçkilərdə. Və təbii ki, hakimiyyət özü də yəni ta əvvəldən planlaşdırmışdı ki, bax bu vəziyyətdən istifadə etsinlər və artı da seçkiləri elə bir aya təyin etsinlər ki, yəni fevral ayına ən soyuq, ən belə əlverişsiz aya demək, təyin etsinlər ki, insanlar seçkiyə getməsin. Onuz da getmirdilər. Yəni, indi soyuq da düşdü, heç getmədilər. Bax, bütün bunları nəzərə alaraq, təbii ki, insanlar seçkilərdə iştirak etmədilər. Azər bəy, Milli Şura və Axır Cəhbə deyək ki, qatılsaydı bu seçkilərə, nəsə dəyişiklik gözlənilirdimi? Yəni, Milli Şura və AXCB elə həmən qərar verib sadəcə qatılsaydı, amma eyni mənzərəni biz görsəydik, mən fikirləşirəm ki, heç nə dəyişməyəcəkdir. Sadəcə ola bilir çünki 7% deyir, 8% gələrdi, tutalıq, ya 9% gələrdi maksimum. Yəni, ciddi dəyişiklik olmayacaqdır. Müxalifət nə etməlidir? Müxalifət 1, seçkilərə 2 il qalmış seçkilərə hazırlaşmağa başlamalıdır. Mən heç bir müxalif partiyanın bu seçkilərə hazırlaşdığını görmədim açıqı. İki, müxalifət həm hazırlaşmalı idi özü, hər təşkilat, hər partiya, həm də ki, bir-birinin arasında bir kommunikasiya olmalıdır müxalifət partiyaların arasında. Ortaq müəyyən mənada bir məxrəcə gəlməlidir. Bax, bunu da biz görmədik. Və təbii ki, müxalifət həm seçkiyə hazır olmalıdır, həm də ki, vahid namizədlərlə getməlidir hər dairədə. Hər dairədə də olmasaydı, heç olmasa bir 80 dairədə vahid namizədlə
iştirak etməli idi. Əgər bunlar olsaydı və əvvəlcədən hazırlaşıb insanları seçkiyə hazırlaşdırsaydı, çünki insanlara tək iqtidar yox, müxalifət də seçkiyə, elə ilk növbədə müxalifət bunu etməli idi. Hazırlaşdırsaydı, mən fikirləşirəm ki, tamamilə fərqli bir mənzərə görə bilərdik bu seçkilərdə. Hazır bir biz nəticədən danışırıq, amma gəlin səbəbi də danışaq. Müxalifətin bir araya gəlməməsinin səbəbi nədir bəs? Müxalifətin bir araya gəlməməsinin səbəbi indi bir çoxları ambisiyaların çox olması, siyasətçilərin həddindən artıq ambisiyalı olması, bunları daha çox önə sürürlər. Amma mənə elə gəlir ki, bu ambisiyadan daha çox müxalifətin öz arasında belə deyək də kompromis, konsensus və yaxud bir plan cızı bu planla hərəkət etməyini mən daha çox görmürəm. Bilmirəm, ola bilsin ki, ambisiyalar da həqiqətən kimlərdəsə daha çoxdur, yəni lazım olandan, amma yəni gəlin açıq etiraf edək də, parlament seçkiləri də hansı ambisiyadan söhbət gedə bilər. Bu, prezident seçkiləri deyir ki, burada bir nəfər seçmək lazımdır. Burada 125 dairə var. Yəni, 125 dairə ilə bağlı mən hesab eləyəm ki, bir araya gəlib vahid namizədlər siyahısını çıxara bilərdi müxalifət. Ona görə burada yalnız ambisiyadan danışmaq biraz yanlışdır və bir məsələni də qeyd edim, bu hakimiyyətə lazım olan bir vəziyyətdir. Hakimiyyətə sərf eləyən bir vəziyyətdir və əgər belədirsə, təbii ki, burada hakimiyyətin də bir əli var bu işdə və təəssüflər olsun ki, müxalif partiyaların siyasətçiləri, liderləri bu məsələni nəzərə almırlar və yaxud da bəlkə də hansısa birisi deyə bilər ki, biz bunu nəzərə alıb məskimlərlənsə bir yerdə, bir masada oturmaq istəmirik. Bir də tarixçəsi var da məsələnin. Çünki 2000-ci ildə olub, 2005-ci ilin kampaniyaları olub, məsələn, 2000-ci ildə müxalifətin bir qismi parlamentə buraxılmadı, bir qismi getdi oturdu parlamentə. Buradan bir-birinə qarşı bir güvənsizlik çıxdı. Sonra 2005-ci il oldu, tam əksi oldu. Yenə müxalifətin bir qismi gedib parlamentdə oturdu, amma digər qismi aldığı, yəni qazandığı mandatlardan belə imtina etdi. Bu da əlavə olaraq müxalif partiyalar arasında bir inamsızlığa gətirdi. Və sonuca etibarilə 2013-cü il oldu və Cəmil Həsənlinin deməli, seçki kampaniyası oldu. Onun üçün Milli Şura formatında təşkilat yaradılmışdı. Müsavat partiyası onu tərk etdi və Müsavatla Xalq Cəbhəsi arasında münasibətlər pisləşdi. Ondan sonra Real Partiyası ilə Xalq Cəbhəsi arasında münasibətlər pisləşdi. Belə, bunların hamısının bir ümumi tarixçəsi var idi və siyasətçilər də təbii ki, həm bir-biri ilə bu kommunikasiyadan bəlkə ola bilsin ki, yorulublar və görə-görə gəlirlər bu prosesi. Elə bizlər də bu prosesləri kənardan izləyə-izləyə görə-görə gəlirik və bu da təbii ki, bir güvənsizlik havası yaradır arada və nəticəsində görürsünüz. Hazır bəy, bu mandatdan imtina məsələsini necə qarşılayırsınız? Yəni, Erkin Qədirlinin timsalında mandatdan imtina etməsi nə verə bilərdi bizə? Belə danışaq. Bu, Erkin Qədirlinin qərarıdır. Mən düşünürəm ki, Erkin Qədirlinin parlamentə getməsi və yaxud parlamentə getməməsi ümumən götürəndə ölkədə heç nə dəyişmir. Nə müxalifət cinahında, düşərgəsində nəsə ciddi şəkildə dəyişir, nə də ki, Azərbaycanda bir siyasi hadisələrə bunun ciddi bir tövbəsi olacaq və yaxud mənfi bir nəticəsi olacaq. Azərbaycan hakimiyyəti də Erkin Qədirlinin mandatından istifadə edib deyə bilməz ki, bu parlament seçkiləri saxtalaşdırılmayıb, bu parlament seçkiləri tam legitim, tam demokratik qaydada keçirilibdir, bizim parlamentimiz legitimdir və s. və laxıra. Bunu deyə bilməz. Amma digər tərəfdən də bu parlament legitim deyil və biz bunu tanımırıq və s. və laxıra. Bunu da demək çətindir. Niyə? Çünki əgər sən bu parlamenti tanımırsansa, sən buna etiraz etməlisən, onun qanunlarını qəbul etməməlisən və bütün respublikanı, bütün ölkəni, xalqı da buna qarşı qaldırmalısan. Bax, bizim bunu etmək üçün resursumuz yoxdur. Amma burada legitimliyi ilə bağlı çox önəmli bir məqam var. Məqam da ondan ibarətdir ki, Azərbaycan xalqı ümumən götürəndə, yəni böyük bir hissəsi kütləyə, məsələn, bir sual versəniz, adi vətəndaşa, o deyəcək ki, bu hakimiyyətin parlamentidir.
Bu İlham Əliyevin parlamentidir. Kim istəyibdir, onu da təyin edibdir. Yəni, bu legitimlik məsələsi, belə deyək də, insanların beynində, şuurunda İlham Əliyevin parlamenti kimi qəbul olunur. Amma yenə də ki, insanlar bu sistemin qorxu aparatını, bu yaratdığını, bu güc aparatını görür, bu güc maşınını görür və 5 nəfərin, 10 nəfərin, 20 nəfərin bir araya gəlməsinə imkan verməməsini görür və təbii ki, kütləvi aksiyalardan, etirazlardan çəkinir hələ ki. Bu müvəqqətidir təbii ki. Amma bax, bu bir belədir, şurlarda legitimlik özü zədələnibdir ciddi şəkildə. Lakin Avropa Şurasıdır, digər beynəlxalq təşkilatlar bu parlamentdən gələn nümayəndə heyətlərini böyük ihtimal qəbul edəcəklər. Ona görə bu legitimlik məsələsi çox danışılır, amma bu nisbidir öz-özlüyündə hal-hazırda. Çünki ölkədə sabah elə bir vəziyyət yarana bilər ki, bu hakimiyyətin yadına salarlar bu legitimlik məsələsini, bu saxta seçkiləri. İndi edə bilmir xalq, indi edə bilmir bunu cəmiyyət insanlar. Amma bir moment ola bilər ki, bunu edəcəklər. Azər Bey, bugünlərdə briefing keçirdiniz və briefingdə yeni təşkilatın yaranması mesajını verdiniz və orada yeni simaların olmasının vacibliyini qeyd etdiniz. Ümumiyyətlə, bu təşkilatı siz necə görürsünüz? Hansı formada olmalıdır? Kimlər təmsil olunmalıdır? Ziyalılar mı, yoxsa hamı üçün açıq bir təşkilat olmalıdır? Necə olmalıdır? Bir məsələni deyim, mənə elə gəlir ki, mənim bu təklifimi və yaxud bu çıxışımı, qısa çıxışımı, çünki orada əsasən iki punkt var idi deməli, bu təşkilatlanmağına və yaxud belə deyək də seçkilərin mən nəticəsini dedim ki, əsas 4 nəticəsi var bu seçkiləri və mənə elə gəlir ki, bu mövzuda böyük bir açıqlama vermədiyimə görə bir çox insan bunu yanlış anlayıb. Mən belə düşünürəm. Ona görə qısa bir, indi bir açıqlama verim, bir nə demək istədiyimi bir daha, yəni sizin efiriniz vasitəsilə insanlara çatdırım. Parlament seçkilərinin bir çox nəticəsi var idi, amma mən iki nəticəsini deyəcəm. Biri mənfidir, biri müsbətdir. Mənfi nəticəsi odur ki, seçkilərdən əvvəl, bu bir illər ərzində, müxalifət parçalanmış vəziyyətdə idi. Yəni, daha əvvəl elə bu haqda danışdı, qeyd etdi ki, bir aralarında bir kommunikasiya yoxdur, bir yerdə seçkilərdə iştirak edə bilmədilər, bir yerdə oturub müəyyən mövzuları belə danışmırlar, danışa bilmirlər. Bu vəziyyətdədir müxalifət. Və bu seçkilərin nəticəsi olaraq, mənfi nəticəsi olaraq, müxalif partiyalar arasında bu uçurum daha da dərinləşdi. Mən şəxsən bunu görürəm. Hal-hazırda sosial şəbəkələrdə, internetdə, çıxışlarda, müsahibələrdə bir-birlərinə söz atır müxalifət, bir-birinin ayağını qazır, bir-birini tənqid edir. Halbuki bir-birlərini tənqid yox, iqtidarı tənqid etmək lazımdır. İqtidara qarşı bilgə də olmasa, ən azı hər təşkilat iqtidara qarşı mübarizə aparmalıdır. Elə deyil. Amma bu uçurum daha da dərinləşdi. Mən bunu görürəm hal-hazırda. Və təklifim də ondan ibarət idi ki, madəm ki, siyasətçilər bir araya gələ bilmirlər, söhbət burada birlikdən getmir. Burada söhbət ilk növbədə, yaxud birinci mərhələdə heç olmazsa kommunikasiyadan gedir. Bir masa ətrafında oturub söhbətləşmədən, nəyisə müzakirə etməkdən gedir. Madəm ki, bunlar bunu edə bilmirlər, bunu qoy siyasətçilər deyil, sivil toplum nümayəndələri etsin. Mənim təklifim bundan ibarətdir. Yəni, mən müxalifətin birliyini, birgə yığışıb bir təşkilat yaratmasını təklif etmirəm. Mənim təklifim odur ki, mən də heç bu arada olmaq və bunları birləşdirmək və s. fikrində deyiləm. Çünki mən özüm də siyasətçiyəm. Bunu sivil toplum nümayəndələri etməlidir. Və mənim çağırışım onlara idi ki, baxın, bir, müxalifət bir-biri ilə dalaşmamalıdır, bir masa ətrafında olmalıdır. Amma onları bir masa ətrafına da yalnız sivil toplum nümayəndələri gətirə bilər. Bu bir. İkincisi, deməli ki, müsbət nəticə nə idi seçkilərin? Müsbət nəticə o idi ki, bu seçkilərdə biz nəsil dəyişikliyini gördük. Nə qədər yeni simalar,
yeni insanları gördük, yeni nəslin nümayəndələrini gördük, yeni siyasətçiləri gördük. Və mənim təklifim də ondan ibarətdir ki, bax bu yeni simalardan ibarət bir təşkilatlanma olmalıdır. Ərsəyə bir təşkilat gəlməlidir. Və bu təşkilat sadəcə bir ideologiyanın çərçivəsində olan bir təşkilat deyil. Çünki ideologiyalar istər-istəməz insanları bir-birindən ayırır. Bir keçid dövrünə yönəlik bir ideya yaxud bir neçə ideya ətrafında birləşməlidirlər. Və bu birləşmədə də mən daha çox sol mərkəz və sağ mərkəz cinahında olan və yaxud bu düşüncədə, bu fəlsəfədə olan yeni simaların birləşməsini kimi görürəm və düşünürəm ki, bu yeni yaradılacaq təşkilatda təşkilatlanma da fərqli olmalıdır. Daha əvvəlki o siyasi partiyalarda, siyasi təşkilatlardan tamamilə fərqlənməlidir. Bunu da təbii ki, işləyib hazırlamaq lazımdır ki, hansı formada bu təşkilatlanma olmalıdır. Yəni, mənim demək istədiklərim buydu. Mətbuat konferansında diqqətimi çəkən bir məqam oldu. Düzdür, siz bunu xüsusilə vurğuladınız ki, bugündən realla bağlı, real partiyasıyla bağlı məsələlər mənim üçün bitmişdir. Məli. Amma çox istərdim ki, bu suala kiçik də olsa cavab verərdiniz. Yaratdığınız bir partiyadan çıxıb getməkdənsə, orada qalıb, o negativləri oradan uzaqlaşdırmaq olmazdı mı? Mən əslində bunu ona görə dedim ki, çünki o birinci təklifimə aid idi ki, bax, bugündən bir-birinizə qarşı çıxış etməkdən, söz atmaqdan çəkinin. Və özümlə bağlı dedim ki, mən şəxsən artıq real mövzusunu özüm üçün bağladım. Bu mövzu mənim üçün artıq yoxdur. Amma nə ki qaldı sizin sualınıza, orada qalıb bunu etmək olardı mı? Təbii ki, orada qalıb bunu etmək olardı. Amma mən bununla bağlı dəfələrlə demişəm ki, mən strateji qərar qəbul etmişəm. Bir illi, iki illi qərar qəbul etməmişəm. Bu strateji qərarı idi və mən düşünüb, bir neçə həftə düşünüb, bütün o müsbət və mənfi tərəflərini hamısını düşünüb, bütün faktorları düşünüb qərar vermişəm və hesab eləm ki, doğru qərar vermişəm. Tamaşaçılarımızdan biri soruşur ki, Azər bəy yeni partiya yaradacaq mı? Yox, mən hal-hazırda gördüyünüz kimi partiyadan deyil, tamamilə başqa bir strukturda olan siyasi təşkilatdan danışıram. Amma təbii ki, irəlidə ölkədə vəziyyət dəyişdikcə, şərtlər dəyişdikcə, əlbəttə ki, partiya ola bilər. Amma bugün hal-hazırda belə bir planım yoxdur. Azər bəy, bugünlərdə iki belə deyim, təşkilatlanma baş verdi. Biri Milli Hüquq Evində və biri 8 Martda. Və bu iki təşkilatlanma hətta bir-biri ilə uzlaşa bilmədi, bir-biri ilə bir araya gələ bilmədi. Ümumiyyətlə, bu tip təşkilatların uzun ömürlüyünə inanırsınızmı? 8 mart dedikdə? 8 martda ADP-nin qərargahında namizədlər bir araya gəldi. Orada əsasən partiyaların təşkilatçılığı oldu, amma ondan əvvəlkində isə müstəqil namizədlərin təşkilatçılığı ilə baş verdi bu hadisə. Mən kimlər bu prosesdə bir iş görmək istəyirlərsə, onlara uğur arzu edirəm, geçsinlər bu işdə olsunlar. Bilmirəm, bunun sonucunda nə olacaq. Mənə görə fiyasko olacaq açığı. Və fiyaskonun səbəbi də ondan ibarətdir ki, mən düşüncəmə görə, burada siyasi təşkilatlar, siyasi partiyalar sadəcə bulanıq suda balığı tutmaq istəyirlər. Və fərqli-fərqli namizədləri birləşdirmək istəyirlər. Bu mümkün deyil. Çünki hüquqları pozulan o qədər insan var ki, onların arasında siyasi partiyaların nümayəndələri, üzvləri var. Onların arasında siyasi partiyaların üzvləri olmasa da, amma fərqli-fərqli siyasi təşkilatda partiyalar tərəfindən dəstəklənən namizədlər var. Onların arasında ümumiyyətlə siyasi partiyalarda olmayan, ümumiyyətlə siyasi proseslərdə olmayan insanlar var ki, onların ideoloji, düşüncələri, fikirləri, fəlsəfələri nədir, o da bəllidir. Böyük ehtimal fərqli-fərqli düşüncədə olan insanlardır. Və artı onların yanında hətta bu hakimiyyətə dəstək verən insanlardır. Yəni, bu insanları bir araya gətirib nə etmək istəyirlər?
siyasi partiyalar. Bu insanlar bir araya gelmek istesəydiler, özleri bir araya gelirdiler. Ve düzgünün de buydu. Ama açığını deyim, burada esas problem bilirsiniz nədədir? Burada esas problem ondan ibarətdir ki, Azərbaycan xalqı seçkiyə gəlmədi. Yəni, bu namizədlər, min neçə namizəd, belə deyək, indi seçilənləri qoyuram kənara, bu min neçə namizəd ölkə miqyasında yalnız 6% seçicini məntəqəyə gətirə bildi. Yəni, hər biri 0-0 neçə faizsə səs alıbdır. Bunlar Azərbaycan siyasətində nə edəcəklər bu faizlərlə? Məncə, heç nə edə bilməyəcəklər. Sadəcə burada, yenə də ki, bir daha qeyd edim, bulanıq suda balıq tutmaq istəyən siyasətçilər bundan sadəcə istifadə etmək istəyirlər ki, biraz gündəmdə qala bilsinlər. Güya nələrsə edirlər kimi bir imitasiya etsinlər. Yəni, bundan o tərəfə getməyəcək bu proses. Hazır bəy, bugünlərdə Prezident Administrasiyası müxalifət partiyalarının rəhbərləri ilə görüş keçirdir. Ümumiyyətlə, bu görüşlərə münasibətiniz, hakimiyyət nəyə görə bu addımı atdı? Yəni, məcburiyyətdənmi, yoxsa hər hansı bir dəyişiklik etmək istəyi ilə eləyir bunu? Hakimiyyətin heç bir dəyişiklik etmək istəyi yoxdur. Bu seçkilərdə onu bir daha nümayiş etdirdi. Hakimiyyət sadəcə yenə imitasiya edir müəyyən prosesləri və güya müxalifətlə diyaloq və s. yaxınlaşma. Və artıq hakimiyyət demək istəyir ki, bu seçkilər bitdi, artıq bunu qəbul edin, bu artıq reallıqdır. Bu qədər, yəni post seçki dönəmi haqqındasa gəlin nəsə danışaq söhbət edir. Nə ki qaldı diyaloqa? Diyaloq, bilirsiniz, birinci parlament olmalıdır, normalda. O da ki, müxalifətin parlamentdə fraksiyaları olmalıdır, qanunvericiliyin yəni təşəbbüsündə iştirak etməlidir, qanunların qəbul olunmasında müxalifət iştirak etməlidir, təkliflər və... Amma bu parlament daxilində olmalıdır. İndi sən seçkiləri saxtalaşdırırsan, sonra deyirsən ki, gəlin oturaq, nəyəsə danışaq. Nə danışmaq olar? Heç nə danışmaq olmaz. Normal ölkələrdə, demokratik ölkələrdə müxalifət küçələrdə olmur. Müxalifət ilk növbədə parlamentdə olur və orada iqtidar nümayəndələri ilə orada danışırlar. Bu bir. İkincisi, diyaloqdan söhbət gedirsə, diyaloq nə deməkdir? Diyaloq iki tərəf deməkdir də. Əgər bir tərəf, obisi tərəfi zəif hesab edirsə, onu qəbul etmirsə, onu güçsüz hesab edirsə və o tərəf həqiqətən də indiki vəziyyətdə gördüyümüz kimi resursları həddindən artıq azdır və bu nöqtəyi nəzərdən güçsüzdür, burada hansı diyaloqdan söhbət gedə bilər? Diyaloq iki müstəqil tərəfdən gedə bilər. İki, eyni də olmasa, ən azı gücləri bir-birinə yaxın olan, yaxud resursları aşağı-yuxarı eyni də olmasa, amma aşağı-yuxarı belə bir-birinə yaxın olan bir iki tərəf arasında ola bilər. Ona görə, yəni, burada heç bir diyaloqdan söhbət gedə bilər. Bilməz, müxalifət resurslar sahibi olmalıdır, müxalifət güclənməlidir ki, hakimiyyət həqiqətən də ondan diyaloqa otursun. Bu olacaq real diyaloq. Çünki hakimiyyət biləcək ki, mən əgər oturub bundan, yəni müxalifətlə hansısa mövzuları müzakirə etməzsəm, müxalifət başqa addımlar atacaq. O başqa addımlar atacaqsa, mən burada itirəcəm və ölkə bundan ola bilsin ki, nəsə itirə bilər. Amma hakimiyyət belə düşünmür. Hakimiyyət sadəcə hesab edir ki, o ən güclüdür. Ondan başqa heç bir siyasi təşkilat ola bilməz, ondan başqa heç bir o güc ola bilməz və sadəcə, yəni belə deyək də, prosesi imitasiya edir. Azər bəy, proporsional seçki, seçki keçid sizcə yaxşı olardı mı? Ümumiyyətlə, bu keçid bizə nə verə bilərdi? Proporsional sistemə keçid olmalıdır təbii ki, bu müsbətdir və bu seçkilərdə mən şəxsən bir də onu gördüm ki, proporsional sistem bu ölkəyə həqiqətən də lazımdır. Niyə? Çünki, baxın, bu illər ərzində hakimiyyət nəyini? Hakimiyyət elə yeri gəlmiş ki, İlham Əliyevin də bir çıxışı var idi parlament seçkilərindən əvvəl. İlham Əliyev orada qeyd etdi ki, nəyə görə deputatlar gedib əhali ilə görüşmürlər öz yerlərində, öz dairələrində.
Düz deyək, görüşməlidirlər. Biz də etiraz etmirik ki, görüşməsinlər. Sadəcə İlham Əliyev bu fikrini, bu sözünü onay gətirdi ki, bax siz gedib yerlərdə problemləri öyrənməlisiniz, o problemlərin həll olunması üçün çalışmalısınız və s. İndi sual olunur. İlham Əliyev, parlament bələdiyədir, deputatlar bələdiyə nümayəndələrdilər ki, geçsinlər yerlərdə o xırda nə problemlər var onları öyrənsinlər. Bununla bələdiyələr məşğul olmalıydı. Amma iqtidar nə edibdir? Bu illər ərzində bələdiyyə institutunu tamamilə sıradan çıxardıbdır ki, onların səlahiyyəti yoxdur. Bir tərəfdən, digər tərəfdən də xalqın onlara etimadı yoxdur. Yəni, o bələdiyyələri görmür. Xalqın etimadı nədir? Düşünür ki, bax, seçkidir, bir deputata namizəd gəlib, hə, yaxşı əlimə düşübdür, gəlsin yolumuzu təmir etsin, asfaltlasın, evimizi nəsə filan şeylərini düzəltsin və s. Şəxsən mənim işsizlik problemini həll etsin. Ölkənin yox, şəxsən mənim işsizlik problemini həll etsin. Çünki mən bunu gördüm seçki kampaniyası dövründə. Budur. Bunu da hakimiyyət bilərəkdən edib və İlham Əliyev bu çıxışları ilə da bu vəziyyətdə daha da haqq qazandırır. Və bunu başa düşməyən, bunu anlamayan sadə insanlar da düşünür ki, prezident düzdür, də gəlin ayağımıza bizim problemlərimizi həll edin. Bu problemləri bir daha deyirəm. Bələdiyyələr etməlidir, amma nə yazık ki, Azərbaycanda normal bələdiyyə sistemi yoxdur. Parlamentarizm tamamilə başqa bir şeydir və parlamentə gedən insanlar ilk növbədə ümummilli məsələləri qaldırmalıdır. Bu haqda danışmalıdırlar. Təhsil sistemi haqqında danışmalıdır. Kiminsə oğlunun təhsil probleminin həllindən deyil, məhz hamı üçün təhsil sistemi haqqında danışmalıdır. Kiminsə konkret hansısa ailənin sosial probleminin həll olunmasını deyil, ümumən ölkədə sosial siyasət haqqında və sosial təminat sistemi haqqında danışmalıdırlar. Qarabağ problemi haqqında danışmalıdırlar, iqtisadi problemlər haqqında və bunun çıxış yolları haqqında danışmalıdırlar. Bax, bunu biz görmürük də. Bu proporsional sistem bizə imkan verər ki, məhz siyasətçilər, məhz müxalif partiyalar, ümumiyyətlə partiyalar bu haqda daha çox danışsınlar. Bax, proporsional sistem ilk növbədə bunun üçün lazımdır. Bu bir və təbii ki, parlamentlər, partiyaları daha da dirçəldər, partiyaları daha güclü edər, partiyalarda yeni kadrların, müsbət, yaxşı kadrların üzə çıxmasına şərait yaradar. Ona görə proporsional sistem mütləqdir. Lakin bu iqtidar dönəmində və bu seçki qanunvericiliyi ilə proporsional sistemə keçsək belə, heç nə dəyişməyəcək. Mən indi danışdığım idealda nə lazımdır, onu dedim. Amma bu iqtidarla, bu yanaşmayla, bu seçki saxtakarlıqları ilə, bu seçki komissiyaları ilə proporsional sistem heç nə verməyəcək. Yenə saxtalaşdıracaqlar. Hansı partiyanı istəyirlər, o partiyanı da buraxacaqlar parlamentdə. Özləri üçün partiyalarda yaradacaqlar. Heç yaratmağa da ehtiyac yoxdur. Nə qədər istəyirsiniz, cib müxalifəti var. İndi oturublar parlamentdə. Bir neçə deyirlər də, bizim parlamentdə 4-5 müxalifət partiyası var və yaxud partiyaları var. Həmin partiyalarda indi majoritar sistemlə deyil, proporsional sistemlə gəlib orada oturacaqlar. Ölkə üçün nəsə dəyişəcək, bundan xeyir. Bir dənə şey qoyacaqlar, baraj qoyacaqlar, deyəlim ki, 3% ya 5% və deyəcəklər ki, filan partiya o 3%-lik barajı keçdi, 3.5% aldı və 2 deputatla təmsil olunacaq. Filan partiyada 4% aldı, 3 dənə deputatla təmsil olunacaq. Və yenə də ki, 4-5 nəfər cib müxalifətindən qeyb oturacaqlar. Amma majoritar sistemlə deyil, proporsional sistemlə. Xalq üçün, seçicilər üçün, Azərbaycan siyasəti üçün nəsə dəyişəcəkmi? Təbii ki, yox. Yenə də ki, bunlar hamısı imitasiyalardır. Hazır bəy, bugünlərdə dünən elə feministlərin aksiyası keçirildi Bakıda və sosial şəbəkədə çox müxtəlif fikirlər səsləndirildi bu aksiya ilə bağlı. İlk növdə bu aksiya ilə bağlı fikirlərinizi deyərdiniz və bir də ümumiyyətlə, bu tip aksiyalar bizə lazımdır mı? Yəni, nəyisə dəyişməyin yolu mütləq küçədəki aksiyalardan mı keçir? Bax, birinci mən tənqiddən başlayayım. Mən dünən düzdür, ümumən aksiyayla bağlı müsbət bir status yazdım, fikrimi bildirdim. Orada tənqidlər yox idi. Lakin şərhlərdə
mənim tərəfimdən müəyyən tənqidlər də səsləndi. Birinci tənqidlərim başlayayım, sonra müsbət işlərdən danışım. Tənqid nədən ibarət? Tənqid ondan ibarətdir ki, əgər hansı bir qurum, bir təşkilat, bir qrup aksiya keçirirsə, bu aksiyanın bir təşkilat komitəsi olmalıdır. Mən də dəqiq bilmirəm, bu aksiyada təşkilat komitəsi olub-olmayıbdır. Əgər olubsa, mən düşünürəm ki, bu aksiyada iştirak edən insanların hansı şuarları qaldıracaqlar, hansı şuarlarla gedəcəklər və hansı plakatlar olacaq, o plakatlarda nələr yazılacaq. Bunları bir nəzarətdə saxlamalıydılar. Bu bir. Çünki orada elə plakatlar var idi ki, mən hesab eləyəm ki, nə feminizmi onu yaraşdırıram, açığı, nə də ki, ümumən götürəndə bir etikaya, bir ədəb qaydalarına bunu uyğun hesab etmirəm, açığını deyim. Əgər sən nəsə bir şuar demək istəyirsənsə, bu demək deyir ki, sən bunu, yəni bu şəkildə bunu ifadə etməlisən. Bu yanlış idi. İndi mən konkret burada demək istəmirəm, hansı o plakatlar olub, hamımız onları görmüşüm. Mən bunu tənqid edirəm və yanlış hesab edirəm və elə bu qrup adına yanlış hesab edirəm. Onların o çatmaq istədikləri məqsəd nöqtəyi, məqsədə çatmaq nöqtəyi nəzərindən yanlış hesab edirəm. İki, şuarlar məsələsi və yaxud tələblər məsələsi. Bu şuarlar və tələblər professional, peşəkar şəkildə hazırlanmalıdır. Və Azərbaycanda bugün çatışmayan və o problemli nöqtələr var və yaxud da bu yaranmış bir ümumi vəziyyət var da, bunu adekvat olmalıdır. Məsələn, qadın şiddəti haqqında danışsalar daha çox, bunun üzərində dursalar, mənə elə gəlir ki, bunu hamı anlayar. Çünki Azərbaycanda bugün həqiqətən bu problemdir. Qadınlara qarşı şiddət məsələsi, elə ailələr var. Erkən nikah məsələsi var. Bəli, onu gələcəkdim. Erkən nikah məsələsi var. Bu ciddi problemdir. Çox ciddi. Rayonlarda artıq bu kütləvi hal alıbdır. Bax, bu haqda danışmaq lazımdır. Bunu, bax, bu ədəbsiz, mənasız bir plakatlar qaldırmaqdansa, bu haqda danışmaq lazımdır və qanunvericilikdə bununla bağlı nələr dəyişməlidir, bunu demək və bunu tələb etmək lazımdır. Mənim, indi başqa problemlər də var, tək bu deyil. Məsələn, niyə Azərbaycan siyasətində qadınlar yoxdur? Niyə Nazirlər Kabinetində qadın yoxdur? Yalnız bir demək komitə var, deməli ailə, uşaq, onun sədri var, o da indi deputat oldu yeri gəlmişkə. İndi ola bilsin ki, yeni adam ora seçəcəklər, bəlkə də kişi oldu onun nümayəndəsi. Bax, niyə qadınlar təmsil olunmur, siyasətdə yoxdurlar? Niyə qadınlar iş həyatında azdırlar? Bax, bu haqda danışmaq lazımdır. Və bu problemi necə həll etmək lazımdır? Bax, bunu demək lazımdır, təkliflər vermək lazımdır. Təhsil. Və təhsil problemlər çox dəyətməlidir və bunu tələb etmək. Təbii ki, aksiya çıxmışsansa, etiraz edirsənsə, tələb etməlisən, bu sözsüz. Amma tələblər də adekvat olmalıdır, düzgün qoyulmalıdır ki, hakimiyyət bunu öz maraqları üçün istifadə etməsinlər. Fərqli-fərqli qruplar sizi hədəfə gətirməsinlər. Bax, bu. Bu mənim tənqidim. İndi müsbət işlərlə bağlı. Müsbət iş nədir? Müsbət iş odur ki, baxın, Azərbaycanda 90-cı illərdə belə yeni qanunlar qəbul oldu. Məsələn, çox partiyalı sistemə keçidlə bağlı, kütləvi aksiyalarla bağlı, yəni sərbəst toplaşma azadlığı ilə bağlı, media ilə bağlı, söz azadlığı ilə bağlı nə qədər qanunlar qəbul olundu və sanki Azərbaycanda bir demokratikləşmə prosesi başladı. Yəni, söhbət 92-93-cü ildən gelir də. Bu bir eksperiment idi. Yavaş-yavaş, yəni bunun ardı da gələ bilərdi. Məsələn, o zamanki hakimiyyət bir parlament, növbədən kənar parlament seçkilərinə geçsəkdi, bu seçkiləri keçirsəkdi, demokratik qaydada olsaydı, proporsional seçki ilə olsaydı, şəffaf, ədalətli seçkilər olsaydı və bunun nəticəsi olaraq Azərbaycanda parlament formalaşsaydı, sonra yenə də seçkilər keçirsəkdi, eyni qayda ilə bu demokratik və şəffaf seçkilər olsaydı, Azərbaycanda bir parlamentarizm
bir trendi yaranacaktır. Yani parlamentarizm olacaktır. Ve bunun da müsbət nəticəsini biz təbii ki görəcəkdik ve o zaman 90-cı illərdə yeni-yeni təşkilatlar yaranmağa başlamışdı. Nə qədər qadınlar cəmiyyəti, qadınlar hüquqlarını müdafiə edən cəmiyyətlər yaranmışdı. Bunun yanında məsələn yadınıza salın, Yaşıllar Partiyası yaranmışdı. Haradadır indi həmin o Yaşıllar Partiyası? Haradadır indi həmin o qadınlar təşkilatları? Yoxdur. Yəni bunun inkişafı gəlmədi. Hər şeyi qapatdılar. Siyasi meydanı da, cəmiyyəti də qapatdılar. Bax bu vəziyyət alındı. İndi isə ölkədə nəsil dəyişikliyi baş verir və bu nəsil dəyişiklikləri ilə bərabər də fərqli-fərqli ideoloji qruplar meydana gəlməyə başlayırdı. Bax bu feminizm hərəkatı da həmin o ideoloji qruplardan birisidir. Bunların yanında fərqli-fərqli solcu qrupları da mən hal-hazırda görməkdəyəm. Onların da irəlidə indi böyük ehtimal bir təşkilatlanması olacaq, sözsüz ki. Yəni, sözümü ona gətirirəm ki, bu götürəndə, ümumən bu vəziyyəti götürəndə bu müsbətdir. Çünki 90-cı illərdə bunu bitirdilər, indi nəsil dəyişdiyinə bu yenidən bərpa olmağa başladı. Bu müsbətdir bu nöqtə nəzərə. Ona görə bu aksiyanı mən müsbət hesab edirəm, yəni bu şəkildə məhz bütün o mənfi o plakatları, şuarları, filanları yığışdırsa, ümumən götürsək, mən hesab edirəm ki, bu müsbətdir. Onlardan da bundan sonra xahişim, şəxsən öz adıma deyirəm, ondan ibarət olacaq ki, əgər bir şey təşkil edirsinizsə, bunu nəzarətdə saxlamalısınız. Təşkilat komitəsi bunu nəzarətdə saxlamalıdır və şuarlara bu işə peşəkarcasına yanaşmalıdır. Bütün tələblər, bütün etirazlar da peşəkar şəklində, bir proqram şəklində, bir plan şəklində olmalıdır. Elə belə çox təbii olmamalıdır. Hər ki, oradan kimsə çıxacaq, nəsə qışqıracaq, hansısa nəyisə qaldıracaq, bu yanlışdır. Olmalı. Əgər bunu edə bilsələr, mən təbii ki, bu işə müsbət yanaşıram və hesab edirəm ki, ümumən bu Azərbaycanda bir demokratik dalga yarada bilər. Mən demirəm, məhz feministlər yaradacaq. Bax, bunu da demirəm. Mən ümumiyyətlə deyirəm ki, bax, bir qrup keçirdi etiraz aksiyası. Başqa bir qrup keçirdi. Sabahları mühafizəkarlar da keçirə bilər bir etiraz aksiyasını. Yəni, 1, 2, 5, bunlar hamısı Azərbaycanda bir demokratik dalğa yarada bilər. Bir etiraz dalğası yarada bilər. Və bunun da müsbət bir nəticəsi də ola bilər. Təbii ki, o siyasətçilərdən də asılı olacaq ki, bunu düzgün məcraya yönəltsinlər bu işləri. Azər bəy, təşəkkür edirəm. Çox sağ olun, vaxt ayırdınız bizə. Mən sizə təşəkkür edirəm. Sizə də uğurlar arzulayıram. Sağ olun, çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Azər Qasımlı idi. Sağ olun, salamat qalın.